Bir də görürsüz, elə bir zaman gəldi ki, Zülfiyə Xanbabayeva məşhur bir müğənni, xalq artisti oldu. Bu sözleri xalq artisti Zülfiyə Xanbabayevanın atası söhbət var verilişində deyib. Müğənni etiraf edib ki, uşaq vaxtı valideynləri onun oxumağına qarşı olublar. Atam çox sakit insan olub, onu öyrədən mənim anam olub. Anam, qızın gedir məşqlərə xəbərin yoxdur, müğənni olmaq istəyir deyirdi. Atam da gəlmişdi müəllimin qapısına, əlində də balta.